Qarabağı və Şərqi Zəngəzuru cənnətə çevirəcəyik. Prezident İlham Əliyevin bu sözlərində azad edilən ərazilərin bərpası ilə bağlı qarşıya qoyulmuş hədəf ifadə olunur. Yeni bərpa prosesi yalnız qısa zamanda gerçəkləşməyəcək, həm də ən müasir tələblərə, standartlara uyğun icra ediləcək. Azərbaycan düşmənin viran qoyduğu Qarabağda mübaliğəsiz demək olar ki, möcüzələr yaradır. Qısa zamanda bölgənin infrastrukturu bərpa edilir, elektrik enerjisi və su təchizatı təmin olunur, yollar çəkilir, o cümlədən yeni yol şəbəkələri qurulur. Bərpa yenidən qurma prosesi yalnız yüksək templərlə müşayiət olunmur, həm də ən müasir tələblərə cavab verən nəhəng layihələr həyata vəsiqə qazanır. Cəmi 8 ay ərzində ərsəyə gələn Füzuli Beynəlxalq Hava Limanı bunun təsdiqidir. Ən son standartlara uyğun olaraq qurulmuş beynəlxalq hava limanı ölkəmizin gücünü göstərməklə yanaşı, bərpa prosesində Azərbaycanın nə qədər qətiyyətli olduğunu təsdiq edir. Cəmi 8 ay ərzində Füzuli beynəlxalq hava limanı inşa edilib və bugün artıq hazır hava limanı ilə tanış olarkən bir də mən gördüm ki, bəlkə dünya praktikasında, dünya tarixində bu qısa müddət ərzində minalanmış ərazidə beynəlxalq hava limanları tikilməmişdir. İşğal altındakı torpaqların azad edilməsi ilə tarixi prezident yaradan Azərbaycan indi nəhəng bərpa və yenidən qurma prosesi ilə yeni nümunə ortaya qoyur. Xirasimaya döndərilmiş torpaqları öz gücü hesabına cənnətə çevirir. Bugün yapmış olduğumuz şu ziyarətlərlə şu qısa sürə içərisində Azərbaycandakı işğaldan kurtarılan bu bölgelerin nasıl ayağa kalktığını, nasıl gerçekten süratle geliştiğini görmek her baba yiğidin, her siyasetçinin kârı değil. Ve bu kadar kısa sürede bu yatırımları yapmak ve bu yatırımları hayata geçirmek, inanıyorum ki buralardan ayrılmış, buralardan ayrılmak zorunda bırakılmış olan Azeri kardeşlerim için buradan bir müjdeyi vermek mümkün olacak. Bərpa prosesinin başa çatması Qarabağın reinteqrasiyasının başlanğıcına çevriləcək. Beləliklə, Azərbaycan iqtisadiyyatı bölgənin resursları, potensialı və qurulan infrastrukturu ilə yeni drayverlər əldə etmiş olacaq. Proqnozlaşdırılır ki, ölkəmizin qeyri-neft sektorunun təqribən 10%-ə yaxın hissəsi Şərqi Zəngəzur və Qarabağ bölgələrinin hesabına formalaşacaq. Bölgədə kənd təsərrüfatı istehsalının bərpası hesabına ölkə üzrə ümumi kənd təsərrüfatı məhsulları istehsalı həcminin 8%-dən çox artacağı gözlənilir. Kənd təsərrüfatının bərpasından sonra 200 min hektardan çox torpaq sahəsinin əkin üçün istifadə ediləcəyi proqnozlaşdırılır. Müqayisə üçün qeyd edək ki, 1980-ci illərdə bölgədə 139,8 min hektar əkilmiş sahə mövcud olub. Əkinlərin strukturunda taxıl sahələri və üzümlüklər üstünlük təşkil edib. Əkilmiş sahənin 55%-i taxıl məhsullarının, 35%-i üzümlüklərin payına düşüb. Ənənəvi sahələr nəzərə alınmaqla Qubadlı, Zəngilan və Kəlbəcər rayonlarında tütünçülüyün, Ağdam və Füzuli rayonlarında pambıqçılığın, Ağdam, Füzuli, Cəbrayıl, Zəngilan və Ağdərə bölgələrində üzümçülük sahələrinin bərpa edilməsi nəzərdə tutulur. Beləliklə, bölgənin reinteqrasiyası paralel olaraq qeyri-neft sektorunda yeni inkişaf dalğasını formalaşdıra bilər. Vüsal Mətləb, Könül Məmmədova, Xəbərlər.